Ha, gelmiş hiç aşırı. Demek bu günlerin may ayının 6'sıdır. Öten illerde hardasa biraz tez olurdu ama bu illeri biraz yağarı olmadığına göre gelişti. Bazı yerlerde ümumiyyətlə rütkündü. Bu çaşır güzel bir nimetti, min bir derdin dermanı. Aksafa rayonudur. Aksafa rayonu Ceyran çölüdür. Baxın. Belə gördüyünüz o dağlar, yamaçlar, fermalar. Hamısı bu ərazidədir. Burada da çaşırı xüsusi yerlərdən gerek aktarıb tapasam. Biz hər gəldiyimizə görə bunu bilirik harda nə var nə yox. Bu deyir elə əniyyək. Ən yaxşısı turşudan da yaxşı bunu elə yığan günü pörtlədib yemək daha ləzzətlidir. Ən yaxşısı odur. Turşu biraz xoş gəlmir adam ama təzə-təzə yemək həm xeyirdir, həm də ləzzətlidir. Belə kim bilir yerini geçsin yıksın. Bu güzel nimetten yığın, her il istifadə edin. Canınızda xeyri var. Ben de indi başlamışam yığmağa. Görək bugünkü çaşır seyahatimiz. Nətər var? Aşağılarda var çoxdur indi. Şuram onları yığmağa.